Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə kanalımıza abunə olmağa və videonu bəyənməyə sizdən xahiş edirik. Azərbaycan da sentyabrın 18-inə gözlənən hava şəraiti açıqlanıb. Bakıda və Absheron yarımadasının bəzi yerlərində ara bir yağış yağacağı gözlənir. Gecə və səhər ayrı-ayrı yerlərdə leysin xarakterli intensiv olacağı, şimşək çaqacağı ehtimalı var. Axşama doğru tədricən kəsiləcək şimal-qərb küləyi ara bir güclənəcək. Havanın temperaturu gecə 16-18 dərəcəcəsdir. Gündüz 18-21 dərəcə istiləcək. Atmosfer təzyiqi 762 mm civa stulundan 766 mm civa stuluna düşəcək. Nisbi tutubat 85-95% olacaq. Azərbaycanın rayonlarında bəzi yerlərdə ara birliyisən xarakterli yağış yağacağı gözlənilir. Ayır-ayrı yerlərdə intensiv və güclü olacaq, şimşək yağacağı, dolud yağacağı, Mişə dağlıq ərazilərdə qar yağacağı ehtimalı var. Gecə və səhər bəzi rayonlarda dumanlı olacaq, qab küləyi ayır-ayrı yerlərdə ara bir güclənəcək. Havanın temperaturu gecə 14-17 dərəcəcədir, gündüz 17-21 dərəcəcədir. Dağlarda gecə 2-7 dərəcəcədir, gündüz 7-12 dərəcəcə olacaq. Hər gün hava haqqında məlumat almaq istəyirsinizsə, kanalımıza abunə olmağı və videonu bəyənməyi sizdən xahiş edirik.